Ben Zahir Tənha bu şeirimi İbrahim kardeşimizin adıyla 1. Qarabağ müharibəsində şəhid olan atası Vaqifin əziz xatirəsinə həsr edirəm. Allah şəhidimizə rəhmət etsin. Bu uzun illərin ayrılığına bax. Həssəti qəlbimdə dağdı atamın. 1. Qarabağ döyüşlərində vermişəm torpağa mən də atamı. Atasız böyüdüm bu illər boyu. Yolunu gözlədim gedən atamı. Biçarə yaşadım xatirəsilə. Şəkli ilə danışdım köçən atamı. Atamın nəfəsini duya bilmədim. Mən onsuz danışıb bir an gülmədim. Həssəti ilə yaşadım, inan ölmədim. Qəlbimdə həssəti dağda atamın. Qəlbimdə həssəti dağda atamın.